Torpaqlarımızın azadlığı uğrunda qəhrəmancasına savaşaraq canından keçən igid vətənoğlunun biri də Vüsal Zahiroğlu Şükürovdur. Vüsal Şükürov 1995-ci ilin noyabrının 4-də Ağcabədi rayonunun Şahmallar kəndində anadan olub. Bakı İdarəetmə və Texnologiya Kollecində təhsil alıb. Vüsal Şükürov 2 bacının bir qardaşı olub. Azərbaycan ordusunun əskəri olan Vüsal Şükürov ərazi bütövlüyümüzün bərpası üçün başlanan vətən müharibəsində könüllü olaraq iştirak edib. Füzulinin Xocaləndin və Şuşanın azadlığı uğrunda gedən döyüşlərdə qəhrəmancasına savaşıb. Şuşa uğrunda gedən gərgin döyüşlər zamanı Noyabrın 8-də şəhidlik zirvəsinə ucalıb. Ağcəbədi Qəhrəmanlar Parkında dəfn olunub. Azərbaycan Respublikasının prezidenti Ali Başkomandan İlham Əliyevin sərəncamlarına əsasən Füzulinin, Qubatlının və Şuşanın azad olunmasına görə Vətən uğrunda cəsur döyüşçü medalları ilə təltif olunub. Noyabrın 11-də Vüsal Şükürovun anı mərasimi keçirildi. Mərasimdə Ağcabədi rayon icra hakimiyyətinin başçısı, Yeni Azərbaycan Partiyası Ağcabədi rayon təşkilatının sədri, Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin Ağcabədi rayon şöbəsinin rəisi, rayon icra hakimiyyətinin başçı aparatının məsul işçiləri, media nümayəndələri şəhidin doğmaları, digər şəhid ailələrinin üzvləri, kənd sakinlərinin iştirak etdilər. Rayon rəhbəri Rafi Hüseynov, ali başkomandan İlham Əliyevin rəhbərliyi ilə 44 gün ərzində qazandığımız zəfərdən. Bu qələbədə igid Azərbaycan oğullarının misilsiz xidmətlərindən söz açdı. Unudulmaz vətən oğlunun ruhuna dualar oxundu.